Salam hörmətli YouTube izləyicilərimiz, xoş gördük hər birinizi. Salamlayıram sizlərə. Əvvəla kanalımıza abunə olmağı, videomuzu mütləq və mütləq şəkildə bəyənməyi unutmayın. Bu bizim üçün çox vacibdir. Videonu bəyənməyi, bir bəyənmə 7 insan deməkdir. Artıq dərəcədə sizdən xahişim budur. Çaşqı dəstlərindən başlayaq. Belə bir çaşqı dəstimiz var. Maksud firmasındadır. Tərkib farkı ordu. 6 çaşqı, 6 nəlbəki, 1 ədəd pesok qabı, qiyməti 25 manatdır və bu yeni modellərdən bu modelimiz gəlibdir. Bunu soruşanlar çox idi. Qiyməti 18 manatdır bunlar. Bu gördüyünüz rüsumkaların hər biri bu rüsumkamızda mövcuddur, dəyərli izləyicilər. Keçək bu tərəfdə saxlama qablarımız var. 12 manatdır üçlü böyük ölçü, 5 manatdır üçü bir yerdə, dəyərli izləyicilər. Belə saxlama qablarımız var. Dəyərli izləyicilər, belə bir modellərdir. İndi uzaqdan da göstərəcəm sizlərə, çünki rahat görə biləsiniz. Rənglərini sizlərə təqdim edirəm. Qiymət də 7-li dəst, hətta qapaq pekiyisini də sayırlar. Bir neçə yerlərdə fikir verirəm səhifələrdə. Pekiyis, yəqin ki, bildiyimiz üzərə, məsəl üçün, indi belə düzəldə bildim. 1, 2, 3, 4, 5, 6, 7. Qapaqları ilə 14. Plus pastavka 13 pekeyizdən ibarətdir. Qiyməti 13 manatdır, dəyərli izləyicilərimiz. Belə saxlama qablarımız var. 35 manatdır hər biri. Padnos dəstərimiz var. Üçü bir yerdə 40 manatdır. Bu modelimiz var. 40 manatdır bu model. 38 manatdır, dəyərli izləyicilər. Bu modeldə endirməsi aldıq. Qiyməti cəmi 100 manat. Gəlin aparım. Burada belə bir yağ qablarımız var. Paşa Baxca firmasından. 7 manat, 8 manatdır. Bu model isə 7 manatdır, dəyərli izləyicilər. Balaca mini ləpə qabı, şirniyyat qabı. Ona. Sonra burada bir çox modellər var. Bak, bakal krafinkaları var. Xanım, mən məşğul. Bakal krafinkaları var. 35 manatdır. Komod dəstləri indirimlə 120 manata düşdü. Belə gözəl modellər. Bu model 40 manatdır. Bu model 40 manatdır. Sonra burada sadə 8 manatdır. Ləpə qablar 8-dir. Belə meyvə qabı var 10 manatdır. Bu ləpə qabı 10 manatdır. 8-dir şirniyyatı. Qiymətlər. Qazan dəstərimiz də burada gördüyünüz kimi burada olanlar mövcuddur. Diqqətiniz üçün təşəkkürlər. Əlavə məlumat üçün buyurub dükandan əldə edə bilərsiniz.